Böyük izdiham toplaşanda, insanlar hər şəhərdən İsa'nın yanına gələndə, İsa onlara bir məsəl danışdı. Bir əkinçi toxumunu səpməyə çıxdı. Səpin zamanı toxumlardan bəzisi yol kənarına düşdü. Ayaq altında tapdalandı və göydə uçan quşlar onları dənlədi. Bəzisi daşlığa düşdü və cücərincə susuzluqdan quruyub getdi. Bəzisi tikanlar arasına düşdü. Tikanlar toxumla birgə boy atıb onu boğdu. Başqaları isə münbit torpağa düşdü və böyüyüncə 100 qat artıq səmərə verdi. İsa bunları deyərək nida etdi. Eşitməyə qulağı olan eşitsin. Şagirdləri isə ondan soruşdular. Bu məsəlin mənası nədir? O dedi, Allahın padişahlığının sirlərini bilmə qabiliyyəti sizə verilmişdir. Başqalarına isə hər şeyi məsələlərlə danışıram ki, gördükləri halda görməsinlər, eşitdikləri halda anlamasınlar. Məsəlin mənası budur. Toxum Allahın kəlamıdır. Yol kənarına düşənlərsə, kəlamı eşidənlərdir. Sonra iblis gəlir və iman etməyib xilas olmasınlar deyə kəlamı onların ürəyindən götürüb aparır. Daşlığa düşənlərsə, kəlamı eşidəndə sevinclə qəbul edənlərdir. Lakin onlarda kök olmadığına görə bir müddət iman edir və sınaq vaxtı gələndə imandan dönürlər. Tikanlar arasına düşənlərsə bunlardır. Kəlamı eşidirlər, amma get-gedə bu həyatın qayğılarından, var dövlətindən, zövqlərindən boğulur və yaxşı bəhrə vermirlər. Münbit torpağa düşənlərsə bunlardır. Belə insanlar kəlamı eşidib, xeyrxah və sadiq ürəkdə saxlayırlar. Bunlar səbirlə səmərə verir.